по операции, что... Одновес. Xerson vilayətində işğalçı Rus ordusunun mənsubları qaçmaq istəyərkən Ukraynalı hərbiçilər tərəfindən əsir alınıb. Yayımlanan kadrlardan məlum olub ki, işğalçılar qaça bilsinlər deyə əvvəlcə mülki paltarlar giyiniblər, lakin göründüyü kimi uğurlu ola bilməyiblər. Bu operasiya şu an. Аккуратно, стой, юрист, потому что может... Депрессия, брат, скажи пару слов.